Canan, qaqaşım canan, bir dənə dur ayağa. Gör nə deyirəm, sən bu İngiltərələrin bir dənə wow sözünü tərcümə eləmişdin ha. Nə olub ki? İngiltərədən gəliblər? Nə axtarırlar? A yox, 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 sən heç kim axtarmır, səni biz axtarırıq. Gör nə deyirəm, indi İngiltərələrin başqa bir sözü var, onu da tərcümə eləməlisən. Wow, yes. Wow, yes. Oui, hə. Hə, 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 h